Turizmin inkişafına xüsusi önəm verən və bunun üçün yüksək imkanlara malik olan Azərbaycanda bu sahə üzrə göstəricilər getdikcə artır. Burada təbiətin verdiyi tükənməz imkanlarla yanaşı, bu sahədə dövlət və özəl sektorun qarşılıqlı əməkdaşlığının, sahəyə məsul qurumların fəaliyyətinin, ən yüksək standartlara malik infrastrukturun qurulmasının, turizmin, demək olar ki, bütün növlərinin inkişafına önəm verilməsinin və sadalamadığımız digər amillərin rolu var. Bu fikirləri Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Asosiasiyasının rəhbəri Ruslan Quliyev deyib. Son illər turizm sahəsi üzrə imzalanan fərman və sərəncamlar ölkədə bu sahənin inkişafına çox böyük töhfələr verməkdədir. 2017-ci il fevral ayında Ümumdünya Sağlamlıq Turizm Təşkilatının Amman Zirvə görüşündə sağlamlıq turizminin Amman deklarasiyasına görə 8 alt segmenti müəyyən olundu. Yəni, sağlamlıq turizmi çox geniş bir məfhumdur. Bəziləri onu tibbi turizm kimi qələmə verir və s. Amma biz deyərdik ki, yəni burada bu sıralamada tibbi turizm, diş, dental turizm, kulinariya turizmi, bu sağlıqlı bəslənmə elementləri ilə olan turizm də daxildir bura. Sonra wellness spa, termal turizm, ondan sonra sosial əlçatan turizm və eyni zamanda 3-cü yaş qrupu turizmi də, yəni siz görürsünüz ki, bu sahələrdə, sahələrin inkişafında, yəni Azərbaycanla bağlı bunu deyə bilərik ki, bütün bu alt segmentlər üzrə Azərbaycanda mümkün şərait var ki, bu turizm növünü inkişaf elətdirək və bizim gələcək fəaliyyətlərimizdə də istər sanatorium kurort müəssisələr olsun, istər müxtəlif profilli klinikalar olsun, ümumiyyətlə bugün ölkəyə bir turizm axını müşahidə olunur və araşdırmalar da göstərir ki, qonşu dövlətlər, Xəzəryanı dövlətlər, Rusiya ilə həmsərhəd olan məsələn Dağıstan və müxtəlif körfəz ölkələrindən artıq qiymət faktoruna görə və təbii ki, texnoloji tətbiqin uğurlu həyata keçirilməsi də bu günləri keyfiyyət səviyyəsinin artırılmasına gətirib çıxardır. Onun sözlərinə görə son illər ölkəmizin böyük miqyaslı beynəlxalq tədbirlərə ev sahibliyi etməsinin nəticəsidir ki, Azərbaycan dünyanın əksər ölkələrində turizm mərkəzi olaraq yeni bir istiqamət kimi tanınır. Assosiasiya sədri qeyd edib ki, Azərbaycanın sağlamlıq turizmi sahəsində çox geniş imkanlar mövcuddur. Assosiasiya rəhbərinin sözlərinə əsasən sağlamlıq turizminin digər turizm növlərindən fərqləndirən ən başlıca xüsusiyyəti onun ilin bütün fəsillərində rentabelli olmasıdır. Azərbaycanda deməli, turizm növləri içərisində biz bunu hər zaman qeyd edirik. Ən prioritet və ümdə belə deyək, sahələrdən biri də yəni sağlamlıq turizmidir. Biz hər zaman qeyd edirik ki, yəni bununla bağlı Azərbaycanın çox böyük ənənələri olub. Post-sosialist və sovet məkanında bizim həmin bu sanatoriyalar, sağlamlıq turizm mərkəzləri çox böyük bir populyarlıq daşıyıbdır. İstər Naftalan olsun, istər Qalaltı olsun, Ümumi İttifaq mükafatları layiq görülüb, Duzdaq olsun və digər isti su və müxtəlif reyting agentliklərinin də açıqlamalarında Azərbaycan son zamanlar ilk üçlükdə hətta birinci yerə də layiq görünür. Deməli, bu ona deməyə əsas verir ki, biz qarşıda yeni bir markalaşma siyasətini yürüdərək yeni innovativ tətbiqlərlə yeni bir sağlamlıq turizm destinasiyası kimi Azərbaycanı bir daha açmalıyıq. Və sağlamlıq turizmi Azərbaycan üçün eyni zamanda aktualdır ona görə ki, yəni bu 12 aya paylanmış bir turizm, yəni sezon anlayışı yoxdur bunda. Müalicəyə gələn insan ilimiz 12 ay bu müalicədən istifadə edir. Digər dəniz istirahəti və yaxud digər işgüzar turizm faktorundan ona görə fərqlənir ki, gecələmə sahibi burada minimal müalicəyə uyğun olaraq 12, 14, 18, 21 gün təşkil edir. Yəni, bu da iqtisadi baxımdan çox əhəmiyyətlidir. Ümumiyyətlə, mən sağlamlıq turizmi termininin, belə deyək, 20-ci əsrin sonu, 21-ci əsrin əvvəllərində bir fenomenal bir hadisə kimi bizim terminologiya daxil olub və demək olar ki, bütün ölkələrin turizm strategiyasında sağlamlıq turizmi ən önəmli yerlərdən birini tutur. Bu günləri 7-dən 77-yə konsepti deyilən bir şey var ki, yəni
bütün insanlar, yaş qrupları üzrə insanlar bundan yararlanmalıdırlar. Sağlamlıq və termal turizmə dəstək assosiasiyasının sədrinin sözlərinə əsasən, Azərbaycana gələn turistlərin sayının növbəti illərdə daha çox olacağı gözlənilir.